Allah xeyirli, uğurlu eləsin yeni çəkilişlərimizi Allahın izni ilə, inşallah, inşallah. Tanışaqlarımız, illərin dostu, doğma məkan, xanımların ən yaxını, hər zaman zövqlə bizim xanımlarımızın geyimlərini, kecimlərini yeniləyən Feminadayıq. Və bugün Harmoniyanın yeni mövsümündə mənim qonağım, əzizim, dəyərlim, Xətri əzizim, yəni onu sevə-sevə hər zaman verilişimə dəvət edirəm. Həm də ki, ayağı çox sayalıdır. Mənə elə gəlir ki, hər kəs bunu bilir ki, Könül xanım bu qədər sevilirsiniz. Təşəkkür edirəm. Könül xanımla Feminadayıq. Bəli, çox sağ olun. Gözəl bir məkanda Ülviyə xanım. Təşəkkür edirəm. Nə gözəl ki, bax, belə gəldik bu gözəl məkana. Elə çoxdandır yəni, ürəyimdən keçirdi. Nə yalan deyim ki, Feminaya getmək istəyirdim. Gəlmişik, gördüyünüz kimi həmən qəşəng-qəşəng xəzlərimizi seçib artıq belə geyinmişik və hər zaman söyləyirəm ki, Femina çox fərqlidir. Femina yəni keyfiyyəti ilə, gözəlliyi ilə bütün deyərdim hər kəsdən seçilir. Ən gözəl çeşidlər mənə elə gəlir ki, məhz Feminadadır. Elədir ki, uxan, o qədər gözəl görünürsünüz ki. Və yeri gəlmişkən deyim ki, inanın qiyməti o qədər münasib bir qiymətlərdir. Yəni, heç inanılmaz dərəcədə. Mən qeynəndə düşündüm ki, yəqin çox baha olar. Amma qiymətinə baxdım, gördüm, hər kəsin ala biləcək qiymətidir bu. Əsl bizim mövsümə uyğun üst qeymi deyil. Çox rahat, qəşəng, rəngi də indi bilmirəm, efirdə necə düşür. Yəni, qəşəng göyə çalan bir rəngdir. Çox qəşəngdir. Və onu deyim ki, xanımlar, yəqin ki, Femina sevərlər bilirlər, Femina artıq sizə çox yaxındır. Şəhərdə, şəhərin mərkəzində, Atatürk prospektində. Bəli, hal-hazırda şəhərin mərkəzində adresi necədir, yazılacaq yəqin. Bəli. Atatürk prospekti və... Məşhur bir küçədir, yəni hər kəs buradan keçəndə görür, iki mərtəbə, büyük, geniş mağaza. Demək olar ki, buradan hər kəs keçir. Elə bir küçədir ki, istər-istəməz keçirsiniz. Yəni, dönüb maraqlana bilərsiniz, gəlin, buyurun. Hər kəsin cibinə uyğundur, ən əsası. Gedək gözü göstərək. Sevməsəydim, sənə boyun eğməzdim. Hər gün gəlib qapınızı döyməzdim. Sənə ilk gözüm deməzdim. Mən dünya sənə görə sevirəm. Əziz xanımlarımız, mən istəyirəm ki, Könül xanım, xanımlarımızın o qədər yəni, imkanlar olsun ki, Allah Taala ruzi, xeyirli, bərəkətli ruzi versin hər kəsə və hər zaman ekskluziv VIP modellərdən geyinsinlər. Necə ki, Könül xanım indi geyinib. Hər kəsə qismət olsun, gəlib bax belə gözəl xəzləri ala bilsin. Çox gözəldir. Mən indi qiymətini demirəm. Demirəm qiymətini, hə. Amma gözəl bir şeydir, qəşəng. Yüngül, sanki elə bir heç nə yoxdur əlində. Amma isti, qəşəng. Belə, hər kəsə sözün olmasın, qismət olsun. Hər kəs gəlib ala bilsin inşallah. Yoxan, bu bölmədə ekskluziv modellər var. Baxıram, hə, belə gözüm doymur. Baxıram, qəşəng-qəşəng. O qədər gözəldir. Həm belə modellər gözəldir, rəng çeşidləri, xəzlər. Biri-birindən gözəllik var burada. Çox qəşəngdirlər, həqiqətən. Məsələn, mən sevdiyim bir modeldir. Bir ədəddir cəmi. Bunlar sərgi malıdır, bəli. Salondan gətirilib. Bir-bir. Yoxan, jilet, baxın. Çox maraqlıdır. Ay, sağ ol. Sonra belə baxın. Sədə qədər gözəldir. Baxın, fərqlidir. Bax, belə bir gözəl, bir yüngül. Fərqlidir, bəli, çox qəşəkdir. Ay, nə qəşəkdir. Bilirsiniz ki, oxan, bax, qaynanalar, ay qaynanalar, gəlinlərinizə xonçalıq. Ən gözəl, bax, burada seçimlər edə bilərsiniz. Bəli, xanımların çox sevdiyi xəzlər. Biri-birindən qəşəng, gözəl və yenə də deyirəm, yəni hər qiymətə var. Yəni hər kəs gəlib öz cibinə uyğun nəsə seçib ala bilər. Bu gecə yum gözlərinin xəyalına gəlim, gedim. Darıxıram heç olmasa bir üzünü görüm, gedim. Alacağım bu can qısa, onu sənə verim, gedim. Sən rahat öz ömrünü sür,
Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə əziz tamaşaçılarımız Harmonia hələ də davam edir və gözəl qonaqlarımla birlikdə Könül xanımla yenə də dəst geyindik. Baxaq görə kimin xəzi qəşəngdir. Baxın. Xanımlar zəng vurub deyə bilərlər. Çox qəşəngdir. Sevdim, bayıldım. Bax bu xəzi mütləq alıb geyinəcəm. Həkim xanım, rahat. Qarşıdan Novruz şənliyimiz var da. Novruz şənliyinə şəxsən bax bu xəzi geyinəcəm. Qəşəng. Bilirsiniz ki, xanım, həm o siz bayaq dediniz, bəzən çəkilişlərə, bir məclisə üst geyimi geyinmək olmur. Amma bu həm üst geyimidir, həm gündəlik. Yəni mən bunu doğrudan biraz səmimi deyim ki, üşüyən adamam. Yəni açıq havada konsertlərdən fikirləşdim ki, yəni bunu bir belə üst geyimi kimi istifadə etmək olar. Məncə də niyə olmasın ki? Niyə də olmasın? Çox gözəldir. Bizə xəstələnmək olmaz. Ona görə çəkilişimiz də davam edir. Hələ maraqlı sujetlərimiz var. Gözünüz harmoniyada olsun. Bizə baxın, yalnız bizə. Xanımı tapa bilmirəm. Bax, Femina da rənglərin içərisində şınşıla, şınşıla və fərqli bir model. O qədər gözəl modellər var ki, inanılmaz dərəcədə mən bir-bir geyinirəm, soyunuram, geyinirəm. Çaşıb qalmışam ki, hansını alım? Bir-birindən gözəl, qəşəng. Həqiqətən qəşəngdir. Və xanımlar, hal-hazırda endirimlərimiz var. Xüsusi kampaniyalarımız var. Aşağıda gedən nömrələrə zəng vurun. Hətta Harmoniya verilişi adından, Könül xanımın, mənim adımdan yaxınlaşan xanımlara xüsusi endirimlər və hədiyyələr var. Hətta. Bəli, bəli. Yəni, bu belədir, bu şərtdir. İllərdir ki, Könül xanım elə olub ki, yaxınlaşıb deyiblər ki, Ülviyyə xanımın xalası qızıyam. Nə bilim, qohumuyam, yaxınıyam, xüsusi endirimlər olub. Yaxşı. Siz deyin, narahat olmayın. Deyin, yaxşı mənada istifadə etmək lazımdır. İndirim edəcəklər. Çox gözəl yaraşdı. Bəh, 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 bəh. Gözəldir də. Mən yaşıl rəng geyindim. Sınsıla ki, o xanım da ağ-qara seçdi. Klassika. Yeri gəlmişkən, Ülviyyə xanım çox qəşəng yaraşır bu. Sağ olun, rəng də, model də. Biz rəng çox... sevirik də. Heyf deyil, gözəldir. Gözəl gününüz olsun. Ülviyyə xanım, mənim xəzim çok güzel xəzdir. Mənim xəzim çok güzeldi. Olsun sizinki de güzel olsun. Belə geçin.